Muhammed. Cəmiyyən şəhidlərimizi səlavatla yad eləyək. Allahümme salli ala Muhammed və ali Muhammed. Zindanlarda olan məhbusların müşkillərinin həll olunmasına salavat zikr eləyək. Allahümme salli ala Muhammed və ali Muhammed. Ordumuz, əsgər zabitlərimiz vətənin keşiyində salamatçılıqlarına salavat zikr eləyək. Allahümme salli ala Muhammed. Övlad arzusunda olan ailələrimiz var. Əməl salih övladları olmasından ötəri səlavat zikr eləyək. Allahümme salli ala Muhammed və ali Muhammed. İltiması dua etdiyən insanlarımız var. Xəstəsi olan, müşkili olan, həlli rəva olmasına səlavat zikr eləyək. Allahümme salli ala Muhammed və ali Muhammed. Hacı rəhbəri elədi, cəmaat namaz qıldıq, gözəl moizə elədi, qəlbimizi oxşadı, Allah ondan razı olsun. Ömrünün, elminin daha da bərəkətli olmasından ötəri özünün, ailəsinin, övladlarının salamatçılığına və dünyasını dəyişmiş ata-babalarının istirahət ruhuna xatir səlavat zikr eləyək. Kərbəla qardaşımız zəhmət çəkdi, salavat zikr etdi, dualar elədi, özünün ailəsinin səlamətçiliyinə, xüsusilə bu cəmin nə maddi, mənəvi sıxıntısı, çətinliyi var, həllinə salavat zikr edək.